Bayram süfrələrində çox yaraşacaq, dadı ilə, görüntüsü ilə möhtəşəmlik qatacaq. Həmin o resepti sizinlə bölüşürəm. Həm qəlyanaltı, həm salat kimi süfrəyə təqdim etmək olar. İndi isə keçək hazırlanma qaydasına. Hazırlamaq üçün bizə qaynadılmış kartof lazımdır. Kartofu xırda-xırda doğrayıram. Daha sonra 4 ədəd yumurtadan istifadə etmişəm. 1 ədəd yumurtanı bütöv şəkildə, 3 ədəd yumurtanın yalnız ağından istifadə etdim. Yumurtanın sarısı salata qəribə bir dad verir. Salat qaldıqda qəribə bir, xoş olmayan bir qoxusu olur. Ona görə mən yumurtanın sarısından çox istifadə etmirəm. Qovurduğum qozu xırda-xırda doğrayıb salatımıza əlavə etdim. Qaynadılmış toyuq filesini blenderdən keçirdim. Blenderiniz yoxdursa xırda-xırda doğrayıb və yaxud da didə bilərsiniz. Mayonez, duz, istiyot əlavə edib qarışdırıram. Daha sonra isə kreker peçenyelərdən istifadə etdim. 3 ədəd kreker peçenyenin arasını mayonezlə yapışdırıram. Daha sonra salatdan qoyuram. Növbəti qatda 2 ədəd krekeri yapışdırıb arasına salatdan qoyuram. Növbəti qatlarda isə bir-bir kreker peçenye və salat istifadə etdim. Bəzək üçün şüyüddən istifadə edirəm və nardan. Həqiqətən çox gözəl yaraşır. Yaşıl və qırmızı rəngin tonunun bu cürə gözəl yaraşdığı yəqin ki, hər birimizə məlumdur. Bu salatda isə daha gözəllik qatdı. Siz də hazırlayın. Əminəm ki, çox bəyənəcəksiniz. İnşallah qarşıdan gələn yeni ilimiz hər birimizə sağlıq, bərəkət gətirsin. Rəbbim bütün evlərdə hər zaman xoş günlər, xoş sədalar eşitməyi hər birimizə nəsib etsin. Əgər bu cür videolardan xəbərdar olmaq istəyirsinizsə, kanalımın başqa auditoriyaların qarşısına, başqa izləyicilərin qarşısına çıxmağını istəyirsinizsə, zəhmət olmasa kanala like atıb abunə olmağı unutmayın. Təəssüf ki, kanalda bəyəni və izləyici sayı çox azdır. Bəyənilərlə izləyənlər heç cürə uyğun gəlmir. Hər birinizdən xahiş edirəm, bəyən tuşuna basmağı unutmayın. Əgər videomu bəyənsə, videomu yaxınlarınızla da paylaşa bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Yorumlarda şərhlərinizi, gözəl fikirlərinizi gözləyirəm. İnşallah ki, yeni videolarda görüşənədək dadlı və ləzzətli reseptlər üçün izləmədə qalın. Hələlik.